izleyicilerim, kanalıma hoş geldiniz. Bugün sizinle Fransız salatının hazırlanması qaydasını bölüşeceğim. Toyuğun döş ətini götürürəm mən, ama Fransız salatında kalbasadan istifadə olunur. Mən kalbasa veçina istifadə etmədiyim üçün toyuğun döş ətini qaynadıb, duzlayıb istiyotlamışam. Daha sonra bir turş almanı sürtgəcdən keçirtmişəm. 3 yumurta qaynadılmış bir kökü sürtgəcdən keçirmişəm və 150 gram pendiri, bərk pendiri süzgəcdən keçirtmişəm. Əvvəlcədən hazır etmişəm ki, hazırlanmasına vaxt getməsin. Daha sonra bir baş soğan götürürəm. Bunun hazırlanması qaydası xüsusilə çəkib sizə göstərirəm. Nazik formada doğrayırıq. Soğanı doğradıqdan sonra üzərinə 2-də 1 çay qaşığı duz, 1 xörək qaşığı şəkər tozu, 1 xörək qaşığı alma sirkəsi, 1 stəkan qaynanmış su əlavə edirik. Soğanı marinadlaşdırırıq. Su soyuduqdan sonra soğanları bir qədər sıxırıq. Sonra isə suyunu boşaldacaq. Birinci qatı soğan əlavə edirik. Sonra toyuğun döş ətindən. Sonra turş almadan istifadə edirik. Yumurta, pendir. Pendir duzludur, ona görə duzdan istifadə etmirəm. Soğanı da marinada qoyanda duzdan istifadə etdik. Ona görə əlavə duz tökməyə ehtiyac yoxdur. Birinci qatımız bitdi. Sonra yenidən təkrarən soğan əlavə edirik. Toyuğun döş əti, kök, alma, yumurta. Əvvəldən də qeyd elədiyim kimi Fransız salatında veçinadan istifadə olunur. Lakin mən ondan yemədiyim üçün toyuğun döş ətindən istifadə elədim. Ən sonda yenidən pendiri əlavə edirik. Əziz izləyicilərimiz, artıq salatımız hazırdır. Salatımızı soyuducuda 1-2 saat saxladırıq ki, tamı tutsun, yəni dadlı olsun. Siz də hazırlayıb afiyetlə yiyin. Nuş olsun, kanalıma abunə olmağı unutmayın.